Azərbaycanda məhsulun qablaşdırılması məsələsi tez-tez müzakirə predmeti olur. Belə ki, bazardakı təklif olunan yerli məhsullar qablaşdırılmır. Marketlərdə isə əsas qablaşdırma üsulumuz polimer torbalardan ibarətdir. Daha dəqiq desək, selofan paketlərdən. Marketlərdə çəkilərə bölünən konfetdən tutmuş çörəyə kimi qablaşdırıldığını zənn etdiyimiz hər bir məhsul zərər mənbəyidir. Bəzi zibilxanalarda onları yığırlar, verirlər, ikinci dəfə upakovka olunur, gətirirlər, verirlər mağazinlərə. Orada da çörək zat, görürsən ki, bükürlər, qoyurlar onun içinə. O, əlbəttə ziyanlıdır da. O, salafanın rəngi, o, həmən ərzağa keçir. Amma görürsən ki, adam, görürsən ki, elə iğrənci iyi verir ki, adam elə iğrənir onu. Elə spesifik iyi verir. O göy paketlərdə əsob bu sarafa sumkalar asılıb, nazik, un qapili, cilmi qapili, onlarla götürsən, ala rəngi çıxır. Onun zararı şey də çıxırdı, onun rəngi də çörəyə də çıxa bilir. Sahada üsullarla, kustar üsullarla düzəldilmiş, texnologiyalar əsasında düzəldilmiş salafanlar olur. Adam ora əşyaları qoymağa da aldığımız produktları, belə deyək, ərzaqları ora qoymağa da çəkinir. İyi verir, bəli, iyinə belə söz ola bilməz. Cürbəcür xəstələrin yaranmasına bir nömrəli səbəb mən bilirəm ki, ərzaq məhsullarının düzgün qablaşdırmaması başlıca rol oynayır. Belə istəyər deyil, əvvəlki kimi kağız paketlər olsun. Mağazaya girmişik, saçıdır, qoyur, verir bizə. Necə, qaytarmaq olmuruq. Amma bəzən seçimi olanlar zərərli olduğunu bilə-bilə birdəfəlik qablardan dəfələrlə istifadə edir. Maraqlıdır, plastik su qabları geniş yayılmazdan əvvəl kəndli südü satmaq üçün bazara inəyin özünü mü gətirirmiş, yoxsa şüşə süd bankaları hansısa xüsusi texnoloji üsulla daşınıb? Onu gətirmək də çətindir, qırılmağı təhlükəsi var. Plastmas da hazırlat doldurur karobqaya, zəmbilə götürür gəlir. Mən hələ görməmişəm şişə qablarda. Tək-tək ola bilər ki, nəsə belə bir variant. Əmbə, maylə gəlirlə 99% hamısı plastmas qablardadır. Bunun ən böyük təhlükəsi günəş şüasının birbaşa təsiri nəticəsində əmələ gəlir. Bir də görsən, mağazinlərin qabağında suları yığıblar, plastmas qabları günün altında. Bax, bu təhlükədir. Qablaşdırmanın ən rahat yolu olan büdcə baxımından istehsalçı şirkətə tamamilə sərf edən selofanlar gündə 100 kiloqramlarla istifadə edildiyi marketlərdə pulsuz paylanır. Bu isə onlardan istifadəni daha da artırır. Ətraf mühitin mühafizəsi isə heç yada da düşmür. Selofan, deyək ki, polimer butulqaları satan mağazalar tərəfindən bu istiqamətdə heç bir iş görülmür. Onlar ətraf mühiti çirkləndirir, amma ətraf mühitin mühafizə olunması, o çirklənilmənin aradan qaldırılması, yaşıllaşdırma istiqamətində də heç bir iş görmürlər. Və təyin edərdim ki, onlar Aqiyyə Təşkilatının yaratdığı həmən o təşəbbüsə qoşularaq, heç olmasa satdıqları o salafan və polimer butulqaların ətraf mühitə vurduğu zərbələrin kompensasiya olunması istiqamətində işlər görərdilər. Polimer paketlərin, eləcə də plastik qabların təbiətdə yox olma müddəti 50 ildən çoxdur. Odur ki, bir çox ölkələrdə belə materialların istifadəsinə dövlət səviyyəsində məhdudiyyətlər qoyulub, selofan torbalar kağız paketlərlə əvəz edilib. Azərbaycan mühitində Balaxanı emal zavodundan başqa demək olar ki, bərk məişət tullantıların çeşidlənməsi, və polimer tullantıların ayrılaraq onların təkrar emala cəlb olunması istiqamətində işlər görülmür. Plastik qablar, selofan paketlər qida malları üçün istehsal olunsa da tərkibində olan bəzi maddələr sonradan təmasda olduğu məhsula keçə bilir. Bu da orqanizmin tədricən zəhərlənməsinə şərait yaradır. Odur ki, belə materiallardan minimum istifadə etmək lazımdır. Bazarlıq üçün parçadan tükülmüş xüsusi torbalardan istifadə alternativ yol ola bilər. Bir dəfəlik plastik qablardan və selofanlardan nə qədər az istifadə etsək, ətraf mühitə bir o qədər yaxşılıq etmiş olarıq.